Rusiyanın Karaliyə Respublikasının Kastumuşka şəhərinin 58 yaşlı sakini Yaroslav Semyanov Azərbaycanda Sumqayı şəhərində dünyaya göz açıb. Azərbaycana adət-ənələrimizi və musiqimizi çox sevən Semyanov Sumqayıtda bir neçə mahnı bəstələyib. O, Polad Bülbüloğlunun sənətinin və ifasının vurğunu olduğunu və özünü ona bənzətmək istədiyini gizlətməyib. Mən Sumqayıtda anadan olmuşam. Sumqayıtdan da mən getmişdim əskərliyə. Əskərlikdən sonra mən getdim Murmansk oblast işləməyə, elə qaldım orada. Amma elə darıxırdım ki, vətənimə. Mən başladım mağnı oxumağa, Azərbaycan mağnıları, как себя успокаивать, чтобы, да, это. И причём пою я стараюсь оқшасын Полада, да, потому что многие слышали Полада, как он красиво поёт. Мен чалышырдым ки, о, сеснен это оқуям, да, Полад кими. И алынды, инди оқуирам Поладын мағнылары. Cəmat vlasır, s udovolstvom pricin. Semyanov həmçinin bildirib ki, doğma vətənim olduğu üçün Azərbaycana gələndə özümü çox yaxşı hiss edirəm. Rusiyada Azərbaycanı təbliğ etmək çətin deyil ki, sualını isə Semyanov gülümsəyərək, əlbəttə ki, yox deyə cavab verib. Karaliyə bölgəsinə Finlandiya ilə sərhəddəki məkanda vətənimizi təbliğ edən Yaroslav Semyanov dediyinə görə, Azərbaycanı özünü ana vətən sayır. Mavi gözündə ulduzlar yanar, bircə baxışla günü oyanar. Gəl baxışınla baharı qaytar, quşlar qayıtsın, qoy qatar qatar. Qulağa sözümə, siraçım mən sənə. Təşəkkür edirəm, çox sağ olun.